Uşağıma həmi tənqid ediblər, həmi zərbələr yetiriblər, döyüblər. Yəni uşağıma çox işgəncələr veriblər. Baş prokurorluq Lənkəranda məktəbli qızın vəzifəli şəxslər tərəfindən döyülməsi iddiası ilə bağlı açıqlama yayıb. Qurumdan bildirilib ki, bəzi sosial şəbəkə və media səhifələrində Lənkəran rayon icra hakimiyyəti başçısının müavini Rasilə Əliyeva və 4 saylı orta məktəbin direktoru Yeganə Əskərova tərəfindən həmin məktəbin 9-cu sinif şagirdinə qarşı fiziki zorakılıq hərəkətlərinin edilməsi ilə bağlı məlumatlar yayılıb. Bildiririk ki, qeyd edilən faktla bağlı dərhal Lənkəran rayon prokurorluğunda araşdırma başlanıb. Hadisənin şahidi olan şəxslərin izahatları alınıb, məhkəmə tibb ekspertizası təyin edilib və digər prosessual hərəkətlər yerinə yetirilib. Qanunvericiliklə nəzərdə tutulmuş qısa müddət ərzində zəruri qərarların qəbul edilməsi və ictimaiyyətin məlumatlandırılması təmin ediləcək deyə açıqlamada qeyd edilir. Uşağım xahiş edib ki, bəs telefonu verin, mən mamama zəng vurum, icazə verməyiblər. Xatırladaq ki, yayılan xəbərə görə Lənkəran rayon icra hakimiyyəti başçısının müavini Rasilə Əliyeva və 4 saylı orta məktəbin direktoru Yeganə Əskərova məktəbli qıza atistat vermək adı ilə evə çağırıb və ona fiziki zorakılıq tətbiq ediblər. İddiaçının sözlərinə görə buna səbəb Rasilə Əliyevanın qızının məktəblinin telefonundan istədiyi oğlana mesaj yazması olub. Öz qızını da döyüb, öz qızı ilə əlavə mənim uşağım da.